Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Ürəyinizdə ata günəş olsun, əziz dostlar. Bu gün Azərbaycan mətbuatının yaradılmasının 146 illik yubileyidir. Və bu münasibətlə biz rəsmi olaraq təbrik məktubu yazmışıq. Bu məktubu istəyərdim sizə oxuyum. Milli Fədali Hərəkatı Milli Mətbuat Günlə bağlı təbrik mesajı 1875-ci ilin iyul ayının 22-sində İşıq üzü görən Əkinçi qəzeti Müsəlman Şərqində ilk mətbuat orqanı idi. Əsası böyük maarifpərvər, görkəmli şəxsiyyət Həsən bəy Zərdabi tərəfindən qoyulan Azərbaycan Milli Mətbuatı böyük tarixi inkişaf yolu keçmişdir. 2 il ərzində 56 nömrəsi çıxan Əkinçi qəzetindən sonra çox sayda qəzet və dərci çap olunmuşdur. İstər Çar Rusiyası, istərsə Azərbaycan Xalq Cümhuriyyəti, istərsə də Sovet Rusiyası dönəmində mətbuatımızın dövrü inkişaf elədiyi şərtlər daxilində milli dəyərlərin qorunmasına çalışaraq cəmiyyətin aynası funksiyasını həyata keçirməyə çalışmışdır. Xüsusilə 20-ci əsrin sonunda məmləkətimizdə Milli Azadlıq Hərəkatının geniş vüsət almasında və ardınca dövlət müstəqilliyinin bərpa olunmasında mətbuatımızın boyuna düşən missiyanı şərəflə yetirməyi bacarmışdır. Zamanında milli düşüncənin, hərbi vətənpərvərlik hisslərinin oyanmasında, cəmiyyətdə baş verən ictimai-siyasi proseslərin işıqlandırılmasında mətbuatın tanınmaz xidməti, yorulmaz mübarizəsi hamımızın gözü qarşısında baş vermişdir. İctimai fikrin formalaşmasına bilavasitə təsir etmək gücünə malik samballı mətbuat orqanları və nüfuzlu jurnalistlər fəaliyyət göstərirdir. Bugün müstəqil, obyektiv, qərəzsiz mətbuat bütün çətinliklərə rəğmən ayaqda qalmağa çalışır və bu yolda öz şərəfli mübarizəsini davam etdirir. Milli Fədali Hərəkatı Milli Mətbuat Günü münasibətilə bütün vicdanlı jurnalistləri, ləyaqətli qələm adamlarını, öz peşəsinə sadiq qalan media nümayəndələrini təbrik edir, ölkə mətbuatının inkişafı yolunda uğurlar arzulayır. Milli Fədailər Hərəkatının təsir şöbəsinin sədri Tural Qarayev. Mən əvvəlcə onu qeyd edeyim ki, biz 2019-cu ildə Milli Fədali Hərəkatını məhz 1905-ci ildə yaradılan Difa Hərəkatının varisi olaraq bərpa etdikdən sonra bizim ən mühüm addımlardan biri məhz Difa Hərəkatının ideoloji nizamnaməsini və proqramını hazırlamaq oldu. Bu biraz çətin də olsa, mən bunu tam səmimiyyətlə deyirəm ki, bunu biz çox çətinliklə də olsa başarmağa nail olduq. Xüsusilə bizim Difa Hərəkatının qurucusu Əhməd Bəyağlunun əsərləri əsasında biz Milli Fədali Hərəkatının nizamnaməsini və proqramını hazırladıq. Və xüsusilə Əhməd Bəyoğlunun ən vacib, ən oxunması əsərlərdən biri təbii ki, Sərbəst İnsanlar Ölkəsi kitabıdır. Və Sərbəst İnsanlar Ölkəsi əslində Əhməd Bəyoğlunun ideoloji xəttini formalaşdıran əsas əsərlərdən biridir. Digər tərəfdən Əhməd Bəyoğlunun təbii ki, 1918-20-ci illərdə dövrdəki sürgün həyatı və xüsusilə Əhməd Bəyoğlu ailəsində baş verənlərlə bağlı çox sayılı məlumatlar var. Burada Əhməd Bəyoğlunun Ateşkəs və Sürgün Xatirələri kitabını bütün Milli Fədali Hərəkatı üzvləri üçün oxunması, şərtlərdən oxunması vacib olan kitablardan biridir. O cümlədən məşhur təqiqatçı, jurnalist, yazar Dilqə Məhmədin yazdığı Milliyyət-i Türk əsərində məhz Əhməd Bəyoğlunun ailəsi ilə bağlı çox maraqlı məlumatlara rast gəlmək olar. Yeri gəlmişkən bununla bağlı biz indi yazılarımızı yeniləşdirəcək, çünki bu yazılarla bağlı, Əhməd Bəyoğlu ailəsi ilə bağlı çox saylı məlumatlara rast gəlmək olar. Və Azərbaycan qəzetinin və Azərbaycan Respublikasının istiqlalçı millət vəkili Sabir Üstəmxanlının Difai Fədailəri kitabı da əslində böyük bir nəzəri kitablardan, praktiki kitablardan biridir. Və o cümlədən Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu və öndəri Məhəmməd Əmir Əsulzadənin mühacirətdə yazdığı Azərbaycan Cumhuriyyəti kitabı da mənə elə gəlir ki, hər birimiz üçün tövsiyə olunacaq kitablardan biridir. O cümlədən, təbii ki, mən son illər qoşulduğum və daha çox dəstəklədiyim Azərbaycan, daha doğrusu Atabəy Türk Ocağının, Atabəy 19, Atatürk Türk Ocağının nəşr elədiyi kitabları da mən istəyərdim ki, Azərbaycan oxucuları üçün, Azərbaycan jurnalistikası ilə məşğul olan insanlar üçün tövsiyə xarakterli kitablardan
biri kimi mən istəyərdim ki, onları da sizə məlumat verim. Deməli, Hüseyin Hakkı Qaveci bilirsiniz ki, uzun illər jurnalistika ilə və bu gün də jurnalistika ilə Atam TV YouTube kanalının rəhbəridir və onun yazdığı Atatürk'ün yasaqlanan kitabı təbii ki, Azərbaycan jurnalistləri üçün maraqlı olan kitablardan biridir. Bu kitab təbii ki, burada Atatürk'ün təbii ki, oxuduğu və Atatürk'ün daha çox faydalandığı kitablardan biridir. Və burada təbii ki, Suzi Liberman'ın xatirəsi və xüsusilə qadın yahudi cəsusu həyatından və onun cəsusluq fəaliyyətindən bəhs eləyən kitablardan biridir. Və bu kitab isə Hüseyin Ağqavecinin Atatürk'ün son emri kitabıdır ki, bu kitab təbii ki, 19 dövlət alqoritmasının və Türk tənqriciliyin, Gök tənqriciliyin 19 və tüm səmavi dinlərdə ortaq olan 19 rəqəmin sirlərinə bəhs eləyən bir kitabdır və bu kitabı da mən hər bir Azərbaycanlı oxucuya tövsiyə edəcəyim kitablardandır. Bu, təbii ki, Trafo'dakı Kedi Çandıqdakı Hilə kitabı, təbii ki, Türkiyədəki siyasi proseslərin xüsusilə Cumhuriyyət tarixini əks etdirən bugünə qədər ki, dövrdə demokratiyanın tarixi, Türkiyədəki demokratiyanın tarixini əks etdirən kitabdır, biridir. Bu kitab təbii ki, ideoloji kitablardan biridir. Bu kitab təbii ki, İslam inancına və İslam dininə mənsub insanların inandığı və daha çox xidmət elədiyi təşkilatdır və gizli təşkilatdır rabitə. Bu kitab isə təbii ki, Qazi Mustafa Kemal Atatürk'ə qarşı aparılan kampaniya və bugünkü Türkiyə siyasətinin ortaya qoyduğu bir planın, yəni Böyük Orta Doğu projesinin arxa planı və bunun gerçək səbəbləri ilə bağlı öz əksini tapıran kitablardan biridir. Bu kitab isə Atatürk'ün Son Qatilləri kitabıdır. Bu kitab təbii ki, Atatürk'ə aid olan bilinməyən sirlərin, Atatürk'ün ölümünə gətirən, öldürülməsinə gətirilən səbəblər və bununla bağlı konspiroloji kitablardan biridir. Bu kitab isə təbii ki, Rusiya-Türkiyə münasibətlərinin tarixi və xüsusilə 20-ci əsrin əvvəllərindəki tarixi əks etdirən məqamlar, nüanslar öz əksini tapıb. Mən bu kitabları təbii ki, sizə tövsiyə edəcəyim kitablar arasındadır. O cümlədən təbii ki, xüsusilə 2012-ci ildə yaradılan Milli Fikir Mərkəzinin bugünə qədər Kitabistan nəşriyyatının nəşr elədiyi kitabları da mən tövsiyə edəcəyim kitablar arasındadır. İstəyərdim bu kitablar haqqında qısa məlumat verim. İlk kitablardan biri təbii ki, Finlandiyanın tarixini əks etdirən Bəyaz Zambaqlar Ölkəsi kitabıdır ki, bu kitabı təbii ki, Qazi Mustafa Kemal Atatürk'ün hərb məktəbində öyrədilən kitablardan biridir və bu kitab təbii ki, Finlandiyanın 20-ci əsrin əvvəllərində yaşanılan Cumhuriyyət tarixini və marifçilik tarixini əks etdirən Sinelmanın yaşadığı çətinliklər və Finlandiyanın keçdiyi inkişaf yolunu əks etdirən kitablardan biridir. Bunun həm də hətta ikinci hissəsi də təbii ki, çox maraqlıdır. O ikinci hissəli kitabı sizə göstərmək istəyirəm. Baxın, bu gördüyünüz kitab Finlandiyanın 100 sosial innovasiya kitabıdır. Bu, əslində, ikinci hissəsidir və Finlandiyanın sonraki dövrü və bugünə qədərki inkişaf yoluna əks etdirən kitablardan biridir. İkinci ən mühüm
ən vacib kitablardan biri təbii ki, Azərbaycan-İsrail münasibətlərində əvəz olunmaz rolu olan və xüsusilə Osmanlı İmperiyası dövründə ortaya qoyulan böyük siyonizm ideologiyasının əslində təməl əsaslarını qurmuş bir jurnalist, əslində Avstriyada yaşamış bir jurnalist Theodor Herzl'in əslində ideya qoyduğu Yahudi dövləti kitabı əslində bir jurnalistika fəaliyyəti göstərən, xüsusilə Cumhuriyyət tarixini, cumhuriyyətçilik ideyasını özündə ehtiva edən bir kitabdır və bu kitabı da təbii ki, tövsiyə edəcəyimiz kitablar arasındadır. Bu kitab təbii ki, bu cumhuriyyətin, yəni İsrail cumhuriyyətinin qurulmasının 52 il öncə yazılan 1895-ci ildə Bazel şəhərində keçirilən Böyük İsrail, Böyük Siyonist Kongresinin tarixi və bunun məqsədləri öz əksini tapmışdır. Üçüncü ən vacib kitablardan biri təbii ki, Türkiyə tarixini əks etdirən bir kitablardan biri təbii ki, İngilis yazar, böyük...